Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Salam, hər vaxtınız xeyir olsun gözəl müştərilərimiz. Yenidən gəlmişik. Sizlər üçün belə bir dənə həyət evini təqdim eləməyə. Hal-hazırda buzovnadayıq. Bəli. Buzovnada haraydı bu? Yanğın söndürən. Bəli, yanğın Pajarnı, söndürmə. Pajarnı deyilən bir ərazi var buzovnada. Ona çatmamış. Yəni ondan hardasa bir 700 metr məsafədə ona çatmamış. Yoldan 150 metr içəridə yerləşən belə bir bağ evini sizlər üçün təqdim eləməyə gəlmişik. Bəli. Bağ evi demək olmaz, yay-qış yaşayış massivindədir. Bütün Daimi tam yaşayış, bəli. ətrafı daimi yaşayışdır. 4 sotun içində. Şirin də o yurtun. Havuzu yoxdur bəli. Şirindi, havuzu yoxdur ama havuz için burada yeri var. Sağda, sağ tərəfdə də yeri Alan var. şəxs təbii ki, yəni Aynen. hovuz tikdirə bilər. Böyük bir həyəti var, girən kimi avtomobil saxlaya biləcəyiniz yeri var. Sol tərəfdə mangalıdır. Sağ tərəfdə də yaşıllıq üçün yer ayrılıb. Həm Sağda də da, solda da hər havuz iki tərəf. tikmək hər iki tərəfdə harda ürəyiniz istəsə Söhbətgah da tikilə tikə bilər, hovuz da bilərsiniz. tikilə bilər. Bəli. Söhbətgah Evin burada var. Bax yay yenə və də qış gəzək. mətbəxi Ha, yay nəzərdə və tutulur. qış mətbəxi. Ama burada yani mətbəxin Bu teras qarşısında kimi teras istifadə olur. Bəli. olunur, bəli, evin qarşı Bax tərəfi. başına gəlmədi zamanı. Mən dedim bax səhv tuturam ona görə deyir. Yox deyir. Gəl Keçək getirəm sizi. evimizə. Ey Allah. Burada ayakkabı çıxartmalıyız. Bizim en hoş davranışımız. Ya Allah. Keçdik evimizin içine. Qəşəng, Bu geniş bir hol bizi qarşılayır. Sol tərəfdə qapı yığılıb. şkaf demişken evimiz tam eşyalı satılır. Yani hiçbir şey çıxarılmıyor da evden. Bir tane şahsi eşyalardan başka tabii ki. Renk Çox tonları, aurası qəşəngdir. çok geçenekli. Girən Mesela kimi ne sol geçenekli? tərəfdə. Ne bir şey tavanı var Hə, maraqlıdır, hə? mı? Sol Bilmem artık tərəfdə o tavan, şey, tavan deyirdim. Mətbəximiz yerləşir. Her iki tarafta kapısı var. Su Terasa var çıxışı. olur böyle bir terası. Çölden de gösterdik sizler için. Gördüğümüz bütün eşyalar kalacak. Hiçbir şey çıkartmıyorlar. Kendi Bu da lavabosu. kalacak. Hansı? Yok, o gidecek. O uşakların. O balazan ev sahibi. Keçdik qonaq otağımıza. Qəşəng bir yaşayan evdir ama mən Ben çok bəyəndim. beğendim. Yani renk tonları olsun, evin təmiri olsun. Yere Burada belə vurulan laminat parkete oxşuyur. Yani şam parket dayanır. tipli bir laminatdır. Köşe. Bu arada hardaki metlak varsa, kafel vurulubsa onlar isti döşemelidir. Burada radyatörlerden Radyatörlar. gözüküyor. Gördüğünüz gibi o tarafta da var. Burada kapının arkasında da radyatör var. Keşke Keçirik. yatak otaklarımızı göstererek. Burada birinci yatak otağımızda hazırdır. Valideyn otağı kimi de istifade olunur. Onun hemen yanında evimizin ümumi sanitar qovşağı yerleşir. Giren kimi güzgüdü. Keçir yolundan üzveriz. Bir tane de yatağı otağımız var. Işığını yandıraq. Bu arada evimiz ümumilikte 160 kvadratmetredir. Burada da gördüğünüz bu yatağı otağımız 20 kvadratlık bir yatağı otağıdır. Burada balacamızın Ve sonuncu yatağı otağı. Geldik geldik. bir videomuzun da sonuna Cemal'im. Geldik bu videomuzun sonuna değerli izleyicilerimiz. Son olarak qeyd edək ki, evimiz buzovnada yerleşir. 4 sotun içinde, 160 kvadratlıq. Tam eşyalı halda satılan bir ev təqdim elədik sizlere. Sənədləri qaydasındadır. Həyətin, evin, küçəsi var. Ben. Gib İpotekayı arayın. bəli. Ha, sonra Cemal'e sözün gelsin. Qazı Barıştı. suyu işığı daimidir. İnternet xətti var. Ben. Hər bir şey var. Yaşayış üçün hər bir şey var. Əşyaları da çıxarmırlar. Gəlin. Paltarlarınızı görün, götürün gəlin. Gel. 225 bin manat start kıymeti de tabii ki real alıcılarımıza indirim olunacak. Bəli. Zahmet olmasa bu sözü işitəndən sonra orada bir tane like düğmesi var. Ona da toxunun, kanalımıza abone olun. Kim Bizi o izleyin. düğmeye toxunsa en azından bu yıl bir tane ev alacak. İnşallah, inşallah. Allah herkes arzusuna çatdırsın. Bundan daha güzelleri sizler için olsun. Sağ olun, bizi izlemeye devam edin.